Salam, hər vaxtınız xeyirli olsun. Mən Life Coach Günay və bu günlərim sizlər üçün günümüzün ən aktual mövzularından biri olan motivasiya haqqında qısaca olaraq danışmaq istəyirəm. Nədir motivasiya? Nə üçün motivasiya bizə lazımdır? Və necə edək ki, motivasiyamız daimə yüksək olsun? Beləliklə başladıq. Motivasiya bizi hərəkətə gətirən, istənilən bir işi görmək üçün həvəsləndirən motivdir. Belə desək, qısaca bir sadə misal göstərəcəm. Təsəvvür edin ki, siz avtosalondan sevdiyiniz bir nəqliyyat markasını almışsınız. Amma həmin avtomobil bəlli bir zamandan sonra görürsünüz ki, yol qət etmir. Səbəb? Səbəb isə sadədir, çünki onun yanacağı yoxdur. Baxmayaraq ki, avtomobil təzədir, mühərriki qaydasındadır, hər şey əladır, amma yanacağı çatmır. Baxın, məsələn bu sadə misalı mən bizlərə, özümüzə bir misal olaraq göstərmək istəyirəm. Təsəvvür edin ki, həmin o yanacaq bizim motivasiyadır. Necə ki, avtomobili hərəkətə gətirən, təkan verən qüvvə yanacaqdır. Bizim də istənilən bir işi görməyimizə sövq edən, bizi həvəsləndirən, daimi yüksək ruhda tutan bizim yanacağımız elə bu motivasiyadır. Nə etməliyik ki, motivasiyamız daimi yüksəklikdə olsun? Bu günlər bu haqda danışacağam, amma öncə motivasiyanı bir 4 qrupa bölərək onları müzakirə etmək istərdim növ olaraq. Motivasiya var pozitiv, var negativ, var daxili, var xarici. Bax, bugün bu haqda danışacağam. Öncə başlamaq istərdim xarici motivasiyadan. Xarici motivasiya nədir? Xarici motivasiya sizin həvəsiniz olmadan, sizin o qədər də buna maraq göstərməyimiz olmasa da belə, amma kənardan kimlərinsə ümumi qəbul olunmuş maraqlarına əsasən, kimlərinsə fikrinə əsasən sizin bir işi görməyimizə bənzəyir. Təsəvvür edin ki, siz rəssam olmaq istəyirsiniz, amma ailədə sizə deyirlər ki, rəssam işi çətindir. Sən bu sayda heç vaxt ailə dolandıra bilməyəcəksən, pul qazana bilməyəcəksən və sizi yönləndirirlər fərqli bir sahəyə. Deyirlər ki, ən yaxşısı, gəl sən hüquqşünas ol və yaxud da xanımdırsa müəllim ol və yaxud həkim ol. Siz isə bu sahəni əsla sevmirsiniz və bu sahədə çalışmaq istəmirsiniz. Daxilinizdə sizi həvəsləndirən, sizi bu işi görməyə sövq edən sahə ancaq və ancaq rəssamlıqdır. Amma siz daha çox qazanc mənbəyi olan bir sahəyə gedirsiniz və o sahədə çalışırsınız. Ola bilər ailə üzvlərimizdən kimsə həkimdir, onun davamçısı olursunuz və yaxud da tanış hüquqşünasdır, onun davamçısı olursunuz. Bax, bu xarici motivasiyadır. Biri də var sizin daxili motivasiya. Kənardan kimin nə deməsindən asılı olmayaraq, kimin fikrinin olmasından asılı olmayaraq, siz ancaq öz daxili istəyinizə əsaslanaraq seçim edirsiniz. Elə yenə bu misala qayıdacağım. Siz rəssam olmaq istəyirsiniz və sizi heç maraqlandırmır. Burada çətinliklər də olacaq. Siz burada ola bilsin ki, ilk neçə il isə çox az gəlir əldə edəsiniz. Bəlkə ailənizi də çətinliklə dolandıracaqsınız. Amma bu sizin üçün heç bir əhəmiyyət kəsb etmir. Bilirsiniz niyə? Sizin daxili motivasiyanız var. Çünki bunu siz istəmirsiniz. Siz özünüz seçmişsiniz. Beləliklə, bunlar, bu misallar üzərində mən sizə məhz daxili və xarici motivasiyanı göstərdim. Bunun üzərində çox misallar göstərmək olar və əlbəttə ki, bu misalla kifayətlənərək keçmək istərdim pozitiv və negativ motivasiya. Nədir pozitiv və negativ motivasiya? Öncə negativdən başlayacağım. Negativ motivasiya nədir? Siz istənilən bir işi başlayarkən özünüzə qarşı çox kritik yanaşırsınız. Özünüzü inamsızlıqla, negativ sözlərlə yükləyirsiniz. Misal üçün, yeni bir şirkətə düzəlmişsiniz və orada sizə rəhbərlik tərəfindən bir proyekti gerçəkləşdirmək tapşırılıbdır. Siz düşünürsünüz ki, mən burada yeniyəm, mən bunun öhdəsindən gələ bilməyəcəm, mən bacarmayacağım. Və daima bu fikirlərlə düşünərək, bu işin əlinizə alarkən ki, bu işi, bu proyekti gerçəkləşdirəsiniz, hər zaman içinizdə bir qorxu var və daima öz-özünüzə müzakirə edərək deyirsiniz ki, mən də alınmayacaq, mən bacarmayacaq, ona görə mən mütləq bunu etməliyəm. Əgər mən bunu etməsəm, hamı mənə güləcək və mənə növbəti proyektləri tapışdırmayacaqlar, mənə uğursuz bir əməkdaş gözü ilə baxacaqlar və ona görə mən mütləq bu işi görməliyəm, mən bunu gerçəkləşdirməliyəm. Baxın, burada siz özünüzə negativ sözlər desəniz də, amma bu negativlə özünüzə təkan verib və bu işi öhdəsindən gəlirsiniz və uğurlu da həyata keçirdə bilərsiniz. Amma burada bir dağıdıcı qüvvə var. Siz negativ yüklənərkən, bəlli bir zamandan sonra siz stres və depresiyada düşə bilərsiniz, siz yuxusuz ola bilərsiniz, əsəbi ola bilərsiniz və bəlli zamandan sonra bu cürə negativ özünüzü yükləmək metodu heç də sizə təsir göstərməyə də bilər. Və keçək artıq əks olan bir motivasiya növünə pozitiv. Artıq sözün özündən də mənalı olaraq başa düşürük ki, burada biz artıq müsbət, pozitiv olan sözlərin özümüzü yüklüyürük.
Və təbii ki, pozitiv yükləmə elə həmin bu misalın üzərindən göstərəcəm. Təsəvvür edin ki, siz deyirsiniz ki, mən mütləq bu işi bacaracağım. Bəli, çətindir, amma mən öhdəsindən gələcəm. Mən bu proyekti reallaşdıracağım. Çünki mən özümə inanıram. Mən bilirəm ki, mən uğur qazanacağım. Və bundan sonra mənə digər şirkətlərdə təklif edəcəklər və mən digər proyektlərdə çox uğurla həyata keçirə biləcəm. Burada isə siz pozitiv sözlər özünüzə deyirsiniz və təbii ki, bu cür motivasiya almaq daha uzun müddətlidir və daha keyfiyyətlidir. Ona görə qısa bir tövsiyəm olacaq. Çalışın, əgər siz özünüzü negativ motivasiya edənlərdənsinizsə, özünüzü bir vərdişə çevirin və negativdən daha çox pozitiv sözlərlə özünüzü motivasiya edin. Əgər siz negativ sözlər deyə bilirsinizsə, təbii ki, pozitiv sözlər də demək məhz sizin özünüzdədir. Beləliklə, motivasiya olmağın əsas yollarından biri məhz sizin özünüzdən başlayır. Bir vərdiş olaraq hər səhər durarkən özünüz üçün motivasiya edici sözlərlə başlayın. Səhər özünüzü yuyarkən, güzgüyə baxarkən mütləq özünüzlə danışın. Bir neçə pozitiv sizi ruhlandıran sözlər deyin. Hətta əhval ruhiyyəniz olmasa da, hətta özünüzə inanmasanız da belə bir vərdiş halını salın. Özünüzə mən uğurluyam, mən möhtəşəməm, mən bugün hər bir işin öhdəsindən gələcəm və məndə hər şey yaxşı olacaq. Mən güclüyəm və s. kimi bir neçə cümlədən ibarət motiva edici sözləri özünüzə güzgüyə baxaraq deməyə bir vərdiş halına salın. Robert Kiyosaki demişkən, biz öz vərdişlərimizin küləsiyik, ancaq vərdişlərimizi dəyişərək biz öz həyatımızı dəyişə bilərik. Ona görə də vaxt itirmədən elə başlayın. Ondan başqa metod da vardır. Bu metod nədir? Ətrafınızda ünsiyyət qurduğunuz insanlara mütləq fikir verin, kimlərlə siz görüşürsünüz, kimlərlə salamlaşırsınız, ünsiyyət qurursunuz. Ətrafdakı insanlar çalışın ki, uğurlu insanlar olsunlar. Daima pozitiv, şən, deyən gülən insanlardan daha çox özünüzü əhatə etməyə çalışın. Çünki negativ, daima özünün problemlərini, öz xəstəliyindən danışan, uğursuzluğundan danışıb, hamını kritika edən insanlar məhz vampirlərdir. Onlar hamıdan, hər şeydən narazıdırlar və günahkarları kənarda axtarırlar. O cür insanlar hər bir zaman öz uğursuzluqlarını danışmağı sevirlər. Bu cür insanlar sizi mütləq negativlə yükləyəcəklər və sizin pozitiv enerjiniz azalacaq. Ona görə deponuz boşalmasın deyə mütləq belə insanlardan yan keçin və ətrafınızda daha çox dediyim kimi uğurlu və pozitiv insanlarla əhatə edin. Və digər bir metoda mən nəzər yetirmək istəyərdim. Bu da nədən ibarətdir? Çalışın, sağlam qidalanın və idmanla məşğul olun. Çünki idmanla məşğul olan insanlar və sağlam qidalanan insanlar hər bir zaman sağlam əhval-ruhiyyədə olurlar. Çünki biz hər bir zaman belə bir ifadəni eşitməyi vərdiş etmişik ki, sağlam bədəndə sağlam ruh olacaq və sağlam ruh olan insan da daimi motivasiyası yüksək olan insanlardır. Və digər vacib bir məqama da toxunmaq istəyirəm ki, vücudumuzun 70%-ını dediyim kimi su təşkil etməkdən başqa, çox vacib olan bizim orqanımız, beynimizin hüceyrələrinin məhz 90%-ı da məhz sudan təşkil olunur. Ona görə də gün ərzində öz qidamızda sudan və məhz keyfiyyətli təmiz sudan istifadə etməyə önəm verin. Bundan başqa çox önəmli bir məqam da var. Bəzən insan hətta motivasiya aldığı, çox sevdiyi bir işlə məşğul olduqda belə, bəlli bir vaxtdan sonra motivasiyası aşağı düşür. İşinə həvəssiz yanaşır. Ruh mənbəyi elə bil ki, aradan çıxır və artıq işinə o qədər də böyük maraq sövq göstərə bilmir. Bu zaman nə etmək lazım? Çox önəmli bir məqam. Mütləq, əgər siz zihinsəl işlə məşğul olursunuzsa, müvəqqəti bir müddətlik, çalışın bir 10 gün, imkan varsa 2 həftəlik, öz zihinsəl işinizdən uzaqlaşın və məhz fiziki işlə məşğul olun. Bol yürüyün və yaxud da əgər sizin həyətdə torpaq sahəniz varsa, torpaqla işləyin, müəyyən bir həyət işləri görün və yaxud da ümumiyyətcə futbol, idman növü ilə xanımlar idmanla məşğul ola bilərsiniz və s. və yaxud da ev işlərinə yüklənə bilərsiniz. Bu da sizin üçün zihinsəldən məhz fiziki enerjiyə keçid olaraq sizin zihinsəl enerjinizin yenidən motivasiya almasına yardım olmuş olacaq. Əksinə, əgər siz fiziki işlə məşğul olursunuzsa, o zaman təbii ki, siz əksinə bu zaman artıq özünüzü zihinsəl enerjinə yüklüyorsunuz. Öz fiziki enerjinizi dayandırırsınız və bir daha bir müddətlik istirahat özünüzə verərək fərqli, heç də sizin sahənizə aid olmayan bir digər fərqli sahələrlə, ixtisaslarla maraqlana bilərsiniz, kitab oxuya bilərsiniz, müəyyən bir informasiyanı internet vasitəsilə araşdıra bilərsiniz,
vesaire bu cür zihinsel işlerle özünüzü yükleyebilirsiniz. Ve bu da insana yeniden motivat almağa kömək olan metodlardan biridir. Növbəti bizi motivasiya edən metodlardan biri de istənilən bir işi görərkən mütləq və mütləq özümüzü səhv etməyi icazə verməliyik. Bilirsiniz nə üçün? Bəzən insanlar işlərində səhv və yaxud da uğursuzluğa düçar olarkən həvəsdən düşürlər və məndə bu alınmayacaq. Bu sahə heç də mənlik deyil. Nə olsun ki, həvəsim var. Mən bunun öhdəsindən gələ bilmədim deyib özlərinə səhv etməyə icazə vermirlər. Əksinə, istənilən bir işə başlayarkən mən bu işdə özümə səhv etməyə icazə verirəm. Çünki mənim edəcəyim səhvlər mənə təcrübə verəcək. Mənim buraxacağım səhvlər, yanlışlar məni daha təcrübəli edəcək və mən bəlli bir zamandan sonra bu işimdə az səhv yol verəcəm və artıq bu işdə bir təcrübəli mütəxəssisə çevriləcəm deməyi bacarım. Və növbəti bir metod, motivasiya olmaq üçün siz istənilən bir, sizin üçün maraqlı olan bir hobi seçə bilərsiniz. Və bu da sizin üçün bir fərqli olacaq, həyatınıza rəng qatacaq və bu da motivasiya üçün çox gözəl bir üsuldur. Bundan başqa nəyə önəm verməliyik? Müəyyən bir mütaliə edəcəyimiz ədəbiyyat özü üçün seçə bilərsiniz və o kitablarda siz məhz uğur qazanmış, öz həyatını çox çətinliklərlə başlayıb və sonralar həyatda uğur qazanmağın yolları ilə öz həyatında bölüşüb danışan uğurlu şəxslərin həyatını oxumaq onun özü də çox gözəl bir motivasiya üsuludur. Və yaxud da çox maraqlı filmlər seçə bilərsiniz və orada yenə də uğur qazanmış şəxslərin real insanların həyatları haqqında olan filmlərə də baxa bilərsiniz. Çünki bu da çox gözəl motivasiya edən üsullardan biridir. Və yekun olaraq nəyə mən nəzər yetirmək istəyirəm? Mütləq şəxsi münasibətlərimizə də fikir verin. Çünki şəxsi münasibətlərimiz də birbaşa bizim həyatımıza, işimizə, gündəlik həyatımıza çox önəmli bir enerji daşıyan mənbədir. Əgər sizin ailə üzvlərinizlə və yaxud da dostlarınızla istənilən bir mövzuda hardasa narazılıq, bir problem yaşamışsınızsa, anlaşılmazlıq var və siz hər bir şey öz daxilinizdə saxlayıb onunla bölüşmürsünüzsə və o problemi həll etmək üçün oturub üzbəüz danışmayacaqsınızsa və buna cəsarət toplayıb bu addımı atmasanız, hər bir zaman bu gərginlik sizin motivasiyanızı aşağı salacaq. Ona görə də buna da çox önəm verin. Və sonda, kainat ümumiyyətcə biz insanlara hər bir şeyi, bu qüvvəni verib ki, biz öz enerjimizi təmizləyə bilək. Bunun üçün gözəl fürsət var. Təbiət, meşəlik, dəniz kənarı. Əgər hardasa bir kəndə getmişsinizsə, çay qırağında və s. özünüz üçün mütləq gəzintilər təşkil edin. Təbiətlə bir harmoniyanı, bir vəhdəti təşkil etməyə, o harmoniyanı tutmağa çalışın. Çünki o bizi təmizləyən gözəl vacib ünsürlərdən biri olan təbiət, bitki və torpaq, su ünsürləri, hava, onlar hər bir şey bizim ətrafımızda bizi əhatə edir. Və ona görə də tez-tez çalışın, imkanınız olduqca, imkan dairəsində təbii ki, bu sizin artıq həyat axınızdan asılı olaraq, bir rejim halına salın ki, daima çalışın, gəzintilərə çıxın və imkanınız olanda mütləq hətta ayaqyalın gəzməyi məsləhət görürəm. Çünki ayaqyalın gəzərkən də insanın bütün negativ enerjisini torpaq, yaşıllıq özünə çəkir və siz refresh olunursunuz. Və son olaraq sizə demək istərdim ki, həyat sizə verilmiş bir şansdır, fürsətdir. Çalışın onu maraqlı, şən və ən önəmlisi olaraq özünüzə dəyər verərək dəyərli yaşayasınız. Hələlik deyirəm, növbəti görüşlərə dək sağ olun, salamat qalın.